Salam, hörmətli izləyicilərim. Bu da yay koftasına gedən bir naxışdır. Çox gözəl naxışdır. Kim istəsə bunu da toxuya bilər. Sapım da eyni ilə yenə 100 qramlıq, 350 metrəlik sapdır. Bunu da belə rezinka toxumamışam. Kim istəyir toxuya da bilər. Belə. Və bunun toxumaq üçün belə bir sapımı da götürürəm. Belə bir milimi də götürürəm. Bunu toxuduq da, bunun tərsi düzü yoxdur da, hər iki üzü eynidir. Cüt ilmələrdən əmələ gələn naxışdır. Bura tərs üzüdür, belə. Bu yandakı bunun düz üzüdür. Hər iki üzü eynidir. Çox gözəl naxışdır. Toxunması da çox asandır. Şöyle sapımı götürdüm. Altı-altı yığacağım ilmələri. 18-20 ilmə yığacağam. İki, üç, dörd, beş, altı, yeddi, səkkiz, doqquz, on, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20. Bunda yenə buradan düz üzündən bir sıra tərs rezinka toxumuram. Kimin oraya istəyir toxuya bilər. Hər iki üzdən bir sıra tərs toxuyacağım. Bura düz üzüdür. İndi tərs üzdən də bir sıra tərs toxuyuram. Kənarda toxudum. İndi bura düz üzdü. Düz üzdən birinci ilməni götürürəm. Toxumuram. İki düz toxuyuram. Bir, iki. Birini artırıram. İkisindən bir çıxardıram. Yenə iki düz toxuyuram. Birini artırıram. İkisindən birini çıxardıram. İki düz. Bir artırma elədim. Bir düz. İki düz. Bir artırma elədim. İkisindən birini götürdüm. Yenə iki düz. Kənarı da toxudum. İndi arxa üzdən yenə kənarı götürürəm. Buradan artırmanı eləyirəm. Bu iki düzdən bir dənə çıxardıram. Hər iki üzdən eyni toxunur. Yenə bir düz. Bu artırdığım ilməni də düz toxuyuram. Yenə bir artırma elədim.
2 il məni düz doğdu. Yenə 2 düz. Birini artırdım. İkisindən birini çıxardım. Bu bir ilmə ilə bu artırdığım ilməni düz toxuyuram. Sonra artırıram bu 2 ilməni. Hər gözdən düz toxuyuram. İki düz, birini artırdım. Onu da toxudum kənar ilməyi. İndi bu yüzdən yenə eyni hamısı. Hər dəfə eyni toxuyuram. İndi burada əvvəl 2 düz eləmişdim. İndi yenə 2 düzü toxuyuram artırdığımla. Yenə birini artırıram. Bununla 2 dənədən 1 dənə çıxardıram. Yenə 2 düz. Birini artırıram. İkisindən bir ilmək çıxardıram. Yenə 2 düz. Eyni toxunur. Axıra qədər heç bir dəyişikliyi yoxdur. Hər iki yüzdən eyni toxunur. Biraz toxunandan sonra naxış özünü göstərir. Yenə birini artırdım. İkisindən bir ilmə elədim. Yenə bunları düz toxudum. Kənarı da tərs toxudum. Bu yüzdən yenə bura arxa özüdür. İlməni götürdüm. Bir artırma elədim. Bu iki ilməni ikisindən bir ilmə çıxardıram. Düz toxuyuram. Bunları da 2 ilmək düz. Yenə bir artırma eləyirəm. İkisindən birini çıxardıram. Bu düz ilməklərin biri bu ilməkdir, bir də bu artırdığım ilməkdir. Düz olur. Sonra bu 2 ilməyi ikisindən birini çıxardıram. Yenə düz, artırdığım ilmək də düz. Onun yanından belə artırıram. İkisindən bir ilmək çıxardıram. 1, 2 düz. Birini artırdım. İkisindən birini kəstim. İlməklərin sayı artıb azalmır. Artıb naxış görünür. 2 sıra da toxuyum. Birinci götürdüm. Elə bil necə başlamışdımsa, 2 düz, bir bu qıraqdakı, kənardakı, bir də bu artırdığım ilmək. Birini artırdım yenə, bu 2 ilməyi yanından, ikisindən birini elədim. Yenə bu toxunan ilməyi, bir ilmək, bu da artırdığımı da ikinci ilmək. Yenə birini artırıb, yanındakı 2 ilməkdən 2 ilmək çıxardım. Yenə 2 düz. Yenə artırdım. 2 ilməkdən 1 ilmək çıxardım. 2 düz. Birini artırdım. İkisindən 1 ilmək. Yenə 1 2 düz. Bu da kənar ilmək. Formada bir naxış alınır. Bir sırada arxadan toxuyacağım. Birini artırıram. Buradan. Bu iki ilməyi ikisindən birini çıxardıram. Sonra bir düz. Bir də bu artırdığım ilməyi düz. Yenə birini artırıram. Bu iki ilməyi düz toxuyuram. 2 düz. Birini artırdım. Bu 2 ilməkdən birini çıxardım. Yenə 2 düz. Birini artırdım. 2 ilməkdən 1 ilmək çıxardım.
Bir, iki düz, birini artırdım. İki ilməkdən bir ilmək çıxardım. Bunu da doğdum kənar ilməkdir. Formada bax, belə bir naxşı alınır. Toxunuşu da çox asandı, görünüşü də çox qəşəngdir. Formada. Sağ olun, gələn videomda görüşənə qədər.